Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də bu gün Azərbaycan cəmiyyətini ən çox maraqlandıran sual məhz budur. Nəyə görə? Heç bir ictimai müzakirə olmadan, gündəmdə olmadığı bir halda seçkilərə xeyli müddət qalmış İlham Əliyev belə bir qəfil seçki təyin etdi. Əlbəttə ki, bu qəfil seçkilərin təyin olunmasında yəqin ki, ölkənin daxilindəki də hansısa narahatçılıqlar rol oynayıb, amma mənim müşahidəmə görə, gəldiyim qənaətə görə daha çox hakimiyyəti 2025-ci ilə qədər gözləməməyə məcbur eləyən beynəlxalq şərtlərin dəyişməsi ilə bağlıdır. Azərbaycan hakimiyyəti 2025-ci ilə ciddi bir təhlükə kimi baxır. Əlbəttə İlham Əliyev çox arzuluyur və istəyir, inanmaq istəyir ki, Putin Rusiya-Ukrayna savaşında məğlubiyyətdən yayına biləcək. O, buna ümid eləyir ki, dəfələrlə də fikrini ifadə edib, Rusiya avtoritarizmi davam gətirəcək, Putin öz hakimiyyətini birtəhər qoruyub saxlayacaq, hansısa bir əməliyyatların dondurulmasına nail olacaq və regiondakı himayə etdiyi digər avtoritar rejimləri də himayə etməkdə davam edəcək. Amma eyni zamanda İlham Əliyev Qərbin də gücünü bilir, imkanlarını bilir, proseslərdən xəbəri var və başa düşür ki, o arzulamasa da, amma böyük ehtimalla bu savaşda qalib kollektiv qərb Ukrayna olacaq. Və Rusiyanın ağır məğlubiyyəti bütün regionun geopolitikasını dəyişəcək. Necə ki, vaxtı ilə 91-ci ildə SSR-nin süqutu, dağılması, nəinki keçmiş Sovet İttifaqı ərazisində, hətta bütövlükdə keçmiş sosialist blokunda, zəncirvari reaksiya yarattı, hər yerdə xalq inqilabları baş verdi, müstəqillik hərəkatları baş verdi və dünyanın xəritəsi köklü şəkildə dəyişdi həmin SSR-nin dağılması ilə. İndi Rusiyada elə bir aqibət yaşasa, ciddi bir məğlubiyyətə məruz qalsa, o zaman dünya avtoritarizmi və xüsusilə də MDB məkanındakı avtoritarizm çox böyük zərbə almış olacaq. İlham Əliyev bunun fərqindədir. Və onu da başa düşür ki, Rusiya-Ukrayna savaşı üçün ən həll edici il 2024-cü il olacaq. Yeri gəlmişkən, burada qısa bir haşiyə çıxım, deyim ki, bəziləri, xüsusilə də Rus təbliğatına baxanlar ümid edirlər ki, artıq qərbdə yorulma var, ABŞ güya pul ayırmayacaq Ukraynaya, bunlar hamısı Rusiyanın özünə təsəllisidir və ABŞ-ın daxili siyasəti ilə bağlıdır. Mən qəti əminəm ki, o daxili siyasi mübahisələri həll edib yaxın vaxtda ABŞ Ukraynaya böyük miqdarda pul ayıracaq və gələn ilin sonunda ABŞ-da da seçkilər var. Ona görə də Qərb, xüsusilə də ABŞ məhz gələn il əsaslı dönüşə nail olmağa çalışacaq Rusiya-Ukrayna savaşında və bu da 2025-ci ili bütün avtoritar hakimiyyətlər üçün riskli bir ilə çevirəcək. Yəni əgər bütün avtoritar rejimlərin xaç atası Putin iflasa uğruyursa, məğlub edilirsə, onun himayəsində olanların o birləşmiş qərbdən gələn demokratiya çağırışlarının qarşısında duruş gətirməsi çətin olacaq. Bax, bu birinci əsas faktordur. İkinci, elə bununla bağlı olan başqa bir faktor da var. Bilirsiniz ki, bu yaxınlarda Avropa Parlamenti çox mühüm bir prezident yaratdı. Deməli, Rusiyadakı prezident seçkilərinin nəinki keçirilməmiş, hələ keçirilməsinə 6 ay qalmış 2024-cü ilin mart ayında keçiriləcək seçkilərdə Putinin seçkilərinin nəticələrini tanımayacaqlarını bəyan edib Avropa Parlamenti. Avropa Şurası yox, Avropa Parlamenti. Avropa Birliyinin qanunverici orqanı seçkiyə 6 ay qalmışdan artıq bu şəraitdə demokratik, legitim seçki ola bilməz deyib Putinin gələcəkdə keçirəcəyi seçkiləri öncədən qeyri-legitim qanunu qanunsuz adlandırıb. Deməli, biz indi baxaq prosesə. Əgər Azərbaycan Rusiyanın kölgəsində getməkdə davam etsə və artıq Avropa Parlamenti də bu prezidenti Rusiyaya şamil etsə, o zaman belə bir risk yarana bilər ki, 2025-ci ildə keçirilməli olan seçkilərdə Avropa Parlamenti məsələn həmin prezidentdən Azərbaycandakı seçkilərə də tətbiq edə bilərdi. Xüsusən də indiki gərginlik fonunda. Deməli, bu da İlham Əliyevi narahat eləyir və hələ ki, bu prezident yaranmamış, deməli, seçkiləri tezbazar qəfil keçirib hamını faq qarşısına qoymaq istəyir. Bu ikinci bir mühüm səbəbdir.
Üçüncü mühüm səbəb hesab edirəm ki, onunla bağlıdır ki, İlham Əliyev son aylarda sülhün ləngiməsinə görə qərbdən elə bir ciddi təzyiq hiss elədi ki, başa düşdü ki, Putinlə bunun ki, əvvəlcədən bir oyunları vardı ki, nə müharibə, nə sülh şəraiti uzansın və bu yolla regiona, özləri bunu açıq deyirdilər, kənar qüvvələr gəlməsin, yəni qəst edirdilər Avropa Birliyi və ABŞ-ı, o plan alınmır. Çünki ABŞ və Avropa Birliyi Azərbaycan-Ermənistan sülhü üçün çox ciddi təzyiq eləyir və artıq bu sülhü uzatmaq alınmır. Əgər bunu uzatmaq siyasəti davam etsə, Azərbaycana təzyiqlər artacaq. Ona görə də İlham Əliyev başa düşür ki, bir halda ki, bu regiona sülh gələcək və bundan ötürü böyük təzyiq var, onu da başa düşür ki, sülh gələndən sonra ardınca demokratiya tələbləri gələcək. Çünki bugün regionda demokratiya tələblərini ikinci planda saxlayan yalnız Azərbaycan-Ermənistan münaqişəsinin hələ nizama salınmamasıdır. Əgər sabahları bu münaqişə sülhlə bitəcəksə, növbəti addım nə olacaq? Avropa Birliyi bütün qonşularından olduğu kimi Cənubi Qafqaz qonşularından da tələb edəcək ki, özünüzə müasir idarə etmə qurun. Yəni bizdən başqa bir şey tələb etməyəcək. Deyəcək ki, artıq sizin öz vətəndaşlarınıza müstəqil şəkildə divan tutmaq hüququnuz məhdudlaşır. Bu vəziyyəti də İlham Əliyev nəzərə almalı olur. Və nəhayət yəqin ki, ölkənin daxilindəki proseslər də onu narahat edir. Xüsusilə açılı hökumət üçün bir soyuq duş oldu ki, bu Qarabağın tam azad edilməsindən sonra, hər halda bizim ordumuz Xankəndində, Xocalıda bayraq qaldırandan sonra da cəmiyyətdə ciddi bir eyfariya yaşanmadı. Onlar da başa düşdülər ki, o qədər böyük narazılıq var ki, toplumda əslində, belə deyək də, böyük bir hərbi zəfər olan, əslində əvvəllər xəyal edilməsi çətin olan böyük bir hərbi zəfər yenə də insanlarda ciddi bir coşku yaratmadı. Nəyə görə? Çünki insanların həyatını tamamilə, belə deyək də, qaraldıb bu hökumət. Və o qədər ədalətsizlik, hüquqsuzluq görüb ki, Azərbaycan xalqı, o qədər yoxsul vəziyyətə düçar edilib ki, Azərbaycan xalqını indi sevindirmək çox çətindir. Demək olar ki, insanların üzündən təbəssüm yoxa çıxıb və Azərbaycan hakimiyyəti başa düşdü ki, onun bir ümidləri vardı ki, Qarabağdan ordunun qazandığı hərbi zəfər ona elə böyük bir dividend verəcək ki, daha bundan sonra güya hər hansı bir seçki problemi olmayacaq, o da yanlışdır. Üstəlik, ölkədə sosial vəziyyət də gərginləşir. Bütün bunların hamısını hesabladı və İlham Əliyev belə qərara gəlib ki, qəfil seçkilərlə seçkini faktiki xalqdan oğurlasın. Yəni, bu seçki deyil ki. Necə yəni? 2 ay seçkiyə qalmış qəfil seçki təyin olunur. Elə bir ölkədə ki, bu ölkədə 250 nəfərdən artıq siyasi məhbus var. Bütün hüquqlar məhdudlaşdırılıb. Demək olar ki, Azərbaycan indi bugün beynəlxalq reytinglərdə haradadır? Ən geridə qalmış ölkələrlə bir sıradadır. Tam klassik avtoritar rejim formalaşıb Azərbaycanda. Xüsusilə də bu axırıncı antiterror əməliyyatından sonra az qala hər günə olması da 2 gündən bir kimsə həbs olunur. Belə bir vəziyyət yaranıb Azərbaycanda. Burada hansı seçki mühitindən söhbət gedə bilər? Təbii ki, necə ki evinizə girən oğru işıqları söndürür ki, müqavimət göstərən olmasın, görən olmasın və o qaranlıq şəraitdə oğurluğu həyata keçirdir. Burada da Azərbaycan xalqının əlindən seçkini oğurlamaq planı var və o oğurluğun az şahidin iştirakı ilə və az müqavimətlə baş verməsindən ötürü belə bir hazırlıq görülüb və artıq qəfil seçkilər fakt olaraq bizim qarşımıza çıxıb.